Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bildirmək istəyirəm ki, məcburi köçkünlər üçün nəzərdə tutulmuş evlər şəhid ailələrinə veriləcək. Bunu Prezident İlham Əliyev yanvarın 6-sında keçirdiyi 2020-ci ilin sekundlarına həsr olmuş video formatda keçirilən müşavirədə çıxış zamanı deyib. O deyib ki, bununla bağlı artıq göstəriş verilib. Dövlət Qaçqın.com-un balansında olan mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına veriləcək. Müharibəyə qədər növbədə dayanan şəhid ailələri bu evlərdə yerləşdiriləcək. Eyni zamanda 2-ci Qarabağ müharibəsində şəhid olmuş qəhrəman hərbiçilərimizin yaxınları da bu evlərdə yerləşdiriləcək. Prezident bu qərarın ədalətli olduğunu bildirib. Stat, bu ədalətli qərardır. Hesab edirəm ki, köçkünlər bağışlayın, keçmiş köçkünlər bunu düzgün anlayacaq. Mən hər şeyi həmişə necə var, elə də demişəm. Mən bilirəm ki, onlar bu evləri uzun illərdir gözləyirdilər, amma indi torpaqlar azad olunub. Statın sonu. Prezident İlham Əliyev Prezident Administrasiyasına verdiyi göstərişə də toxunub. O deyib ki, köçkünlər arasında sorğular keçirilməlidir. Onlara niyyəti öyrənilməlidir. Həm evlərlə təmin olmuş köçkünlər, həm də bugünə qədər yataqxanalarda, yaxud da uşaq bağçalarında ağır vəziyyətdə yaşayan köçkünlər arasında sorğular keçirilməlidir ki, biz real vəziyyəti bilək, özümüzü aldatmayaq. Stat, xahiş edirəm, köçkünlərdən onlara sual veriləndə səmimi cavab versinlər. Öz dədə-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox. Bizə bildirsinlər, biz də bilək və ona görə bərpa işlərimizi həyata keçirək. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar. Buna nail olmaq üçün dövlət əlindən gələni əsirgəməyəcək. Ancaq eyni zamanda bizdə rəsmi məlumat olmalıdır. Ona görə bu sorğunun keçirilməsi hesab edirəm ki, bir çox suallara cavab verəcək. İndi sorğuda hansı suallar olacaq, onu siz fikirləşin. Əlbəttə ki, ailənin tərkibi, harda işləyirlər, işlərindən razıdırlarmı, razı deyirlərmi, o ailələrin maddi vəziyyəti, maaşları, gəlirləri, onların sahibkarlıq fəaliyyəti varmı, yoxdurmu, onlar arasında işsizlər nə qədərdir, bütün bu suallar verilməlidir. Əsas sual onların öz torpaqlarına qayıtmaq istəkləri ilə bağlı olacaq. Statın sonu. Prezident İlham Əliyev yanvarın 6-sında 2020-ci ilin ikonlarına həsr olunmuş video formatda keçirilən müşavirədə Dünya Bankının Doing Business hesabatına da toxunub. O, bu hesabatda bir neçə ölkənin məlumatlarının qeyri-dəqiq verildiyini deyib, bu ölkələr sırasında Azərbaycanda olub. Stat, Dünya Bankı bir neçə ay bundan əvvəl bildirmişdi ki, bu ölkələrin reytinglərinə yenidən baxılacaq, o cümlədən Azərbaycan da bu siyahıda idi. Beləliklə, yenidən baxıldı və bizim reytingimiz artırıldı. Çünki ondan əvvəl düzgün hesablanmamışdı. Bilmirəm hansı səbəblərə görə. O başqa məsələdir. Amma yeni reytingə görə Dünya Bankının Doing Business proqramında 190 ölkə arasında Azərbaycan 28-ci yerdədir. Bizim işimizə ağızlarını büzən, iqtisadiyyatdan başı çıxmayan tiplər üçün, ünsürlər üçün, bax, budur əsas. Dünya Bankı bunu deyir, biznes iqlimi, investisiya iqlimi, aparılan islahatlar Dünya Bankı tərəfindən qeyd edilir. Bundan əlavə, Azərbaycan 10 ən islahatçı ölkə sırasına daxil edilib. Ona görə deyirəm, dırnaqarası qondarma iqtisadçılar, xaricdə və burada banlayan dırnaqarası iqtisadçılar, açın gözünüzü baxın və dilinizi qoyun qarnınıza, yoxsa yerindən duran bizə dərs keçəcək. İqtisadiyyat düzgün aparılmır, elədir, belədir. Gedin oxuyun, əgər oxuya bilirsinizsə. Statın sonu. Daxili İşlər Nazirliyi dünən Bakıda toplaşan bir neçə şəhid ailəsindən qarşı polis əməkdaşlarının kobud davranması haqda sosial şəbəkələrdə yayılan məlumata münasibət bildirib. Nazirliyi Mətbuat Xidməti rəisi polis polkovniki Esen Zahidov mətbuat açıqlamasında bildirib ki, dünən Səbail rayonu ərazisində bir qrup şəhid valideynləri ilə orada xidmətdə olan polis əməkdaşları arasında çox təəssüf ki, xırda insident yaşanıb. Stat
Məsələ dərhal Daxili İşlər Nazirliyinin rəhbərliyi tərəfindən nəzarətə götürülüb. Hazırda bununla əlaqədar araşdırmalar aparılır və nəticəsindən asılı olaraq müvafiq tədbirlər görüləcək. Bununla belə həmin vaxt bir polis əməkdaşının işlətdiyi xoşa gəlməz ifadəyə görə orada olan şəhid ailələrindən üzr istəyir və səbirli olmalarını xahiş edirəm. Rəhbərliyin tapşırığına əsasən Nazirliyin əməkdaşları həmin şəhid ailələrinə baş çəkərək yerindəcə problemləri ilə maraqlanacaqlar. Sətin sonu. Xatırladaq ki, dünən bir qrup şəhid ailəsi etiraz aksiyası keçirib. Şəhid anası övladının Qaradağ rayonunda kənar bir qəbirsanlıqda dəfn edilməsinə etiraz edib. Allah sən var eləsin. Nəyinə elətlər eləyəm? Mən həm oğlu verdim, həm də qırıq gün əltim üçün gələcəyəm. Şəhidə aparıb atmırlar balotaya. Ermənistan mətbuatı Rusiya Müdafiə Nazirliyindəki mənbəyi istinadla Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armen Abazyanın Bakıya səfər edəcəyi ilə bağlı məlumat yayıb. Xəbərdə deyilir ki, Armen Abazyanın Bakıya səfərinin təşkili üçün Qarabağdakı Rusiya sülh məramlı kontingentinin rəhbəri Rüstəm Muradovdan təyyarə istəyib. Məlumata görə Ermənistan tərəfi təhlükəsizliklə bağlı problemlər olduğu üçün Muradovun onlara 9, 10 və ya 11 yanvar üçün təyyarə verməsini istəyib. Bildirilib ki, Rusiya tərəfi ermənilərin istəyini geri çevirməyib, amma səfərin konkret tarixinin olmamasının izahı tələb edilib. Ermənilər isə bildirib ki, güya rəsmi Bakı səfərin tarixini dəqiqləşdirməyib. Qeyd edək ki, bir müddət öncə Ermənistanın Vatikandakı keçmiş səfiri Mikail Minasyan Milli Təhlükəsizlik Xidmətinə rəhbəri Armen Abazyanın Bakıya səfərə hazırlaşmağı ilə bağlı məlumat yaymışdı. Vətən müharibəsində iştirak etmək üçün səfərbərlik üzrə həqiqi hərbi xidmətə çağırılmış və artıq ehtiyata buraxılmış bəzi vətəndaşların hərbi geyim formasını daşıma hüququna malik olmadığı halda ölkə ərazisində hərbi geyim formasından istifadə etməsi halları müşahidə olunur. Müdafiə Nazirliyindən bildirilib ki, həmin şəxslərdən bəzilərinin hətta hərbi geyim formasını kobud şəkildə pozduğunun da şahidi olublar. Bu kimi hallar müvafiq qanunvericiliyə zidd olmaqla yanaşı müzəffər Azərbaycan ordusunun imicinə də xələl gətirir. Nazirlikdən bildirilib ki, hərbi geyim formalarının daşınması Azərbaycan Respublikası Silahlı Qüvvələri hərbi qulluqçuların hərbi geyim forması və fərqləndirmə nişanları haqda əsasnamənin və Azərbaycan Respublikası Silahlı Qüvvələri hərbi qulluqçularının hərbi geyim forması və fərqləndirmə nişanlarının təsvirlərinin təsdiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 25 iyun 2001-ci il tarixli fərmanı ilə tənzimlənir. Hərbi geyim formasını daşımaq hüququ olmayan vətəndaşların hərbi qulluqçuların fərqləndirmə nişanları olan geyim formasını geyinməsinin qadağan olunması məhz həmin fərmanda qeyd olunub. Əlavə olaraq bildirilib ki, Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 534-cü maddəsinə əsasən hərbi və xüsusi geyim formalarını qanunsuz olaraq daşımağa görə inzibati xətanın obyekti olmuş hərbi və xüsusi geyim forması müsadirə edilməklə 300 manatdan 500 manata dək cərimə edilir. Rusiya həkimlərindən ibarət xüsusi heyət Moskvadan İrəvana gəlib. Həkimlər Rusiya paytaxtına üçtərəfli görüşə getməyə hazırlaşan yüksək rütbəli erməni məmurlarından koronavirusla bağlı test götürməlidir. Bu barədə erməni mediası Rusiyanın güc strukturlarına istinadla məlumat yayıb. Bu prosedura nə qədər diqqət göstərildiyinə əsaslanaraq ən yüksək səviyyədə məsləhətləşmələrdən danışırıq. Proses Rusiya xüsusi xidmətlərinin birinin nəzarəti altındadır deyə məlumatda qeyd edilib. Rus həkimlərinin İrəvana gəlib İşi ilə bağlı məlumata Rusiyadakı media maqnata Aram Qabrilyanov Ermənistanın baş naziri Nikol Paşinyana yaxın mənbələrə istinadən təsdiqləyib. Onun sözlərinə görə İrəvana iki qrup həkim gəlib. Hazırda bir qrup həkim Ermənistanın baş nazirinin iqamətgahındadır. Paşinyan artıq testdən keçirilib. İkinci qrup həkim isə İrəvandakı otellərdən birindədir. Onlar Paşinyanın şəxsi təyyarəsinin pilotlarını və baş nazir ofisinin əməkdaşlarını eləcə də onunla birlikdə Moskvaya uçacaq daha 6 əməkdaşı testdən keçirəcək. Qeyd edək ki, Azərbaycan və Rusiya prezidentləri və Ermənistan baş nazirinin 11 noyabrda Moskvada görüşəcəyi barədə qeyri-rəsmi məlumat yayılıb.
ABŞ-da demokratiya və azadlıqlar adına yaraşmayan hadisələr baş verir. Dünən axşam Ağ evin qarşısına toplaşan Trump tərəfdarları onun çıxışını dinlədikdən sonra Kapitoliyaya yürüş edərək nümayəndələr palatasının toplantısına müdaxilə etmiş və prezident seçkilərinin nəticələrinin təsdiqi gözlənilən iclası pozmuşlar. Qaşıdurma nəticəsində bir nəfər mülki vətəndaş ölmüş, həm mülki, həm də polisdən bir neçə nəfər xəsarət almışdı. ABŞ Konqresi 1814-cü ildəki İngilis hücumundan sonra ilk dəfə bu cür güc tətbiqinə məruz qalıb. Prezident seçkiləri nəticəsini etiraz edən Trump tərəfdarlarının polis koridorunu aşaraq Konqresdə xaos yaratması 207 il əvvəlki olaya bənzəyib. Qeyd edək ki, 1814-cü ildə Vaşinqtona hücum edən İngilis qoşunları Konqresə daxil olmaqla binaları yandırmışdı. Zorakılıqla müşahidə olunan etiraz aksiyasına görə dayandırılan iclas isə dünən gecə saat 8-də yenidən bərpa olunmuş. Nümayəndələr Palatasının və Senatın birgə müzakirəsi gecə saatlarına qədər davam edib. ABŞ Konqresinin hər iki palatasının birgə keçirilən iclasında Joseph Bidenin prezident seçkilərdəki qələbəsi təsdiqlənib. Qeyd edək ki, 2020-ci ilin noyabr ayının 3-də ABŞ-da prezident seçkiləri keçirilib. Yekun nəticələrə görə müxalif Demokratlar Partiyasının namizədi 78 yaşlı senator Joseph Biden Respublikaçılar Partiyasının təmsilçisi hazır ki, prezident Donald Trumpa qalib gəlib. Fövqəladə Hallar Naziri Kəmaliyyətdin Heydərovun oğlanları Talih və Nicat Heydərovlar tərəfindən 2011-ci ildə Böyük Britaniyanın paytaxtı Londonda təsis olunan Kafe Baku Limited və Azərbaycan Joseph Limited şirkətləri ləğv olunur. Londonda Lime Street 52 ünvanda yerləşən şirkətlər 14 gün əvvəl ləğv olunduğunu elan edib və hazırda ləğv etmə prosesi davam edir. Qeyd edək ki, hazırda hər iki şirkətə Böyük Britaniya vətəndaşı olan 57 yaşlı Gillian Ralston Jordan rəhbərlik edir. Kəmaləddin Heydərovun böyük oğlu Talih Heydərov 2011-2015-ci illərdə Kafe Baku Limited, 2009-2015-ci illərdə isə Azərbaycan Joseph Limited şirkətlərinə rəhbərlik edib. Nazirin kiçik oğlu Nicat Heydərov isə 2011-2015-ci illərdə Kafe Baku Limited, 2009-2015-ci illərdə Azərbaycan Joseph Limited şirkətlərinə rəhbərlik edib. Məlumat üçün bildirək ki, vaxtilə Londonda Talih və Nicat Heydərov qardaşlarının rəhbərlik etdiyi şirkətlərin əksəriyyəti bağlanıb. Hazırda yalnız iki şirkət, United Enterprise International Limited və UAE Restaurants Limited şirkətləri öz fəaliyyətini davam etdirirlər. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.